Azad olunan ərazilərdə məktəblərin tikintisi davam eləyir. Bunu Elm və Təhsil Nazirliyinin Təsərrüfat Hesablı Əsaslı Tikinti və Təchizat İdarəsinin rəis müavini Fərhad Əliyev deyib. Bu il 27 təhsil müəssisəsinin təhfil veriləcəyini bildirən qurum rəsmisi həmin məktəblərdən beşinin işğaldan azad olunan ərazilərdə olacağını deyib. Stad, Şuşada və Ağdamda hər biri 960 yerlik olmaqla məktəblər tikilir. Füzuli peşə, Şuşa Real məktəbinin, Kəlbəcər və Zəngilanda məktəblərin layihələndirilməsi işləri aparılır. Laçında 2 nömrəli eyni zamanda Laçın Zabıx məktəbinin əsaslı təmir işlərinə başlanılıb. Məktəblərin bu ilin sentyabrında təhfil verilməsi nəzərdə tutulur.